bitirmeden kaldığım yerden devam edeyim sorularıma. İlin uğurlu yerli ve uğursuz yerli meşçileri. Uğursuz yerli Çoktu. Ne gideriz mesela? meşçi çoktu. Bunu belə deyək, eğer biz qərarlara baxsaq və komandanın qazandığı, daha çox qazanan bir nəticəyə baxsaq, məntiqlə qurban qurbanov deməliyik, amma mən onu deməyəcəm. Niyə deməyəcəm? Ona görə ki, ona yəqin qayıdacaq qurban qurbanından ayrıca müzakirə edəcəyik. 100%. Hə, okey. Ona görə mən nəticə etibarilə onu uğursuz saymıram, çünki həm Qarabağla Avropa Liqasında oynayıb, eyni zamanda milli ilə də belə deyək Millet də yəni nəticə verdi, hə, Millətlər Liqasında nəticə verdi demək, amma mən bunu da gözləyirəm. Şəxsən bayaq Namiq dedi ki, biz Kosova'ya böyük ehtimal uzacaqdıq, mən də belə düşünürəm. Yəni özümüzdən boş ümidlənməyək. Biz arada jurnalistik, yəni Doğru. optimizm yaxşı idi, amma fantastik səviyyədə yox. Ona görə də uğursuz məşqçi adlandırmayacağım. Uğurlu məşqçinin yenə nəticələrə, yəni onların idmançılarının göstərdiyi yaxud komandasının göstərdiyi nəticəyə baxıb deyə bilərik. Klub komandalarımızda gözə girən uğur var mı? Yoxdur. Hansı məşqçi seçəcəyik? Heç birini. Fərdi idman növlərində böyük uğurlarımız var mı? Böyük uğur deməz, var, məsəl üçün müəyyən epizodik uğurlar var. Bu gün Eldəniz Əzizli əgər, məsələn, seçilibsə, çempion Məşqçisi onda olubsa, o yaxşı olmalı. onun məşqçisi, amma burada indi iki tərəfli məsələ var, bunu yığma komanda məşqçi Yığma deyil komanda. təkcə, həm də klub, həm də öz şəxsi məşqçisi. Yəni söhbət ondan da gəlir ki, həm yığma komanda məşqçisi, həm şəxsi məşqçisi. Ona görə bu döyüş idman növlərində bir balaca haçalanır, vəziyyət haçalanır deyərdim. Valla çətinliyi çəkirəm. Açığı yaxşı, ən yaxşı baş məşqçi sözünü işlədəndə onun belə deyək, altını dolduran bir ad tapmaqda çətinlik çəkirəm. Bəlkə siz özünüz mənə kömək edəsiniz, versiyalarınız var mı? Və o versiyalar nə dərəcədə uğurludur? Uğursuza qaldıqda isə mən yenə deyirəm, bizim bugün idmançı böhranımız var. İdmançıların sayı azdır. İdmançıların sayı az olmağından bərabər keyfiyyəti də getdikcə hər idman növündə aşağı düşür. Biz baxırıq Ramil Quliyev Türkiyədə Bəli. desəz rahat mən idmançı seçərəm. Yəni. Çünki Türkiyə üçün tarixi bir uğura imza atdı. Biz məsəl üçün ağırlıq qaldırma üzrə nəsil çox dəyişib, həddindən artıq. İndi bir rəqəm açıqlayacağım. Azərbaycan üzrə 48 nəfər cəmi ağırlıq qaldıran var. Yəni 48 qadınlarda. Həm də biz Qadınlarda. nədən başlayırıq? Ama bu Sıfırdan on, başlayırıq. ama bu 12-13 yaşından yukarılar da sayarak yani. Yani bu necə bir rəqəmdir? Yani 48 ne demeydi? 48 namusu az önce bugün kişiler arasında ülke şampiyonatında Sinclair cədvəli üzə keçirilir. Niye? Çünkü her çekide yeterince idmançı yoktu. Ona göre de karıştırırlar. 4-5 çekini bir yerde geçirirler. Məcburiyyətdən. Yani federasyonda qınamalı değil bu vəziyyətdə. Yani say aşağı düşüb, nəticələr aşağı düşüb. Dünya şampiyonatında bizde ən yaxşı ağırlıq kaldıranlarımız DC belə deyim, qrupundaydı. Halbuki B qrupundan mükafat sayısına düşmək özü də bir möcüzədir. C-dən dedilər, ümumiyyətlə mümkün olmayan bir şeydir. Mümkün Və olmuyor. biz heç B-yə, A-ya düşə bilmərik. Dolayısıyla götürəndə uğurlu məşqçi kimi siz bugün 2018-də uğurlu ya uğursuz məşqçi deyəndə bu qabağımıza qurban qurban olur. Doğru. Həm Uğurlu uğurlu ya həm uğursuz. uğursuz. Məşqçi deyirik, məşqçi. Bütün günü mətbuatdayıq, yazırıq, oxuyuruq, göstəririk, dinləyirik. Kimdən yazmışıq, kimdən danışmışıq bu oyun? Yəni kim olub gündəmimizdə? Mətbuat konfranslarına hara getmişik? Kimin açıqlamaları almışıq? Kimin açıqlamalarını yazmışıq? Zaman zaman güləşin yarışdan yarışa. Bu bizdə ənənədir, var. Firdovs Umudov, Elçin Cəfərov, bu kimi şəxslər daim mətbuata açıqlama verir, müəyyən yarışlara hazırlaşırlar, müəyyən nəticələr olur. Buna biz öyrəşmişik, bu var. Amma məşqçi deyilsə sırf məşqçi. Sırf məşqçi deyilsə bugün biz Qurban Qurbanovdan savayı məşqçi hər hansı idman növündə gözümüzün qabağına gəlmir. Şəxsən məndə bir belə bir versiya yoxdur. Razıyam sizdən. Abbas, buyurun. Mən deyərdim ki, biz bayağıdan danışırıq Eldənizdə. Eldəniz, həqiqətən mən razıyam. Eldənizin öz şəxsi məşqçisi də var və yığmanı məşqçisi. Onda əgər elə gəlirsə, əgər Yunan Roma yığması Dünya çempionatından qızıl medal gətiribsə, nəticə varsa, deməli Şaban Donat da təbii, təbii. Yaxşı məşqçi olmaq. Təbii. Və yeri gəlmişkən, o Eldənizin öz məşqçisi, yəni bunu yetişdirib, bu həddə çatdırıb.
Amma indi biz bir anları Firdovsi'dan danışırdıq. Firdovsi sərbəst güreşlerin rəhbəri kimi yollanmışdı ora. Komanda fiyasko oldu. Nəticəsiz, yəni ən zəif, əşkçi kimi qayrama gedə bilər. Amma bu federasiya rəsmilərindən biridir. Və indiki də məqamda təzə məşqçi təyin elədilər və çəkildi qırağa. Öz işini davam etdirəcək, artıq yəni o məsələ qarışmır. Söhbət nədən gedir? Söhbət qurbandan, biz qurbanla danışmaq istəyirəm, demək istəyirəm. Ona görə ki, yəni bu adam, bu insan iki cəhbədə mübarizə aparırdı. Millətlər Liqasından da söhbət gedəndə ilk növbədə qurban hamının göz önünə gəlirdi. Və yəni öz düzülüşləri, taktiki, yəni oyunu görmə qabiliyyəti, komandanı toparlamaq, yəni düzü qoşmaq. Biz görürdük onun mənfi, müsbət cəhətlərini. Amma Qurban Qurbanova da zəif timsalında qələmə vermək düzgün olmaz. Çünki bizdə bu potensial yoxdur ki, yerli məşqçimiz milli komanda ilə bizim çox arzuladığımız futbolda nəyəsə nail ola bilsin. Yoxdur nəsə. Məsələn, Kosovo ilə oyun çoxu deyir, Nərgiz dedi, çoxu deyirlər ki, kimsə qurban getməli idi oyun. O oyun kimsə qurban verməli idi. Axırda elə çıxdı ki, qurban verdilər. Qurban Qurbanov istifa verdi, çəkildi qırağa, milliyinə getmədi, Qarabağın yolunu davam edəcək. O bunu görürdü və buna getmək istəmirdi. Gətirdilər milliyə onu. Gətirdilər milliyə, sonra dedilər ki, biz o ilə 6 illik müqavilə bağlamamışıq. Bu çıxılın axırına qədər bağlamışdıq. Bu da bələnçi oldu, qutardı. Amma halbuki Prasnichkilərə, Fokslara daha çox zaman vermişdilər. Daha çox zaman vermişdilər. Nəyə görə biz həmişə yaxşı can atırıq. Bax, qızıl medal qazanıb, indi qazana bilmir, deyirik ki, hə, zəifliyib. Bunu bir dəfə demişəm, yenə deyirəm. Bayaq Qarayev deyirdi ki, biz çox pis öyrətmişik azərkeşlərimizi. Həmişə bizdən qələbə gözləyirlər. Uduzanda komanda artıq gözdən düşür. Bax, həmən söhbətdir. Ona görə biz köklənmişdik ki, hə, Fox getdi, Prasnichkin gətirik. Baxırdıq ki, hə, Fox'un məktəbinə yaxın gələn adam kimdir, hə, bu uyğun gəlir, Almaniyanın böyründədir. İndi deyirlər, gedək İtalyanı gətirik, orada çünki texnika var, ora var, bizdə də texnika var. Bu baxımdan bizi qoşmaq, yazmaq da ki, bir təhəncə. Agrar sənaye deyil, futbol, yani, texnika. Agrar sənaye. Qısa-qısa, vaxt yavaş-yavaşlar alır, bu sualını bu şəkildə qəbul edin, toya gediləsi söhbəti. İlin yerli, uğurlu və uğursuz futbolçusu. Toya gediləsi, bilirəm, çox uğursuzdur. Amma toya gediləsi... Valla, toyda hamısı yaxşı olmuş, beləmdir. Uğurlu futbolçu kimdir bizdə, millidə? İlin uğurlu futbolçu kim deyə bilərik? Yerli. Qarayev mi? Maksim Medvedev mi? Yox, mən deməzdim. Maksim axırı vaxtlar çox zəifliyib. Rüfət Dadaşov mu? Elə məqamlarda səhvi yol verir ki, gözləmə... Söhbət milli komanda oynayandan gedir, yoxsa... Ümumiyyətlə, amma... Mən Mir Abdullahını deyərdim. Mir Abdullah... Əgər klubu da nəzər alırıqsa... Klubu da. Aha. Yəni, millidə düzdə çox oynamayıb, klubu da nəzər alırsa... Yəni, ölkə çempiyon... Ya millidə fərqlənən çempionatları fərqlənməlidir də, bu təbii paralel gedən prosesdir. Biz Mir Abdulladan gördük belə bir sayış, nəsə gördük. Yeni nəfəs. Nəsə bir, çünki Qaradır, Maksimdir, daha yaxşı vaxtlar olub. Hə. Amma məsələn, Mir Abdullah daha yaxşı vaxt olmuyor, budur yaxşı vaxtı. Məsələn, bərbat kimi deyə bilərik? Ən bərbat uğursuz borçsuz. Vallahi, birini seçəyə var. Ən bərbadlar, hə, bərbadları çoxdur, əni seçməliyik. Hə, əni seçməliyik. Ən bərbadı kimdir? Əgər, burada yəqin ki, milli komandan seçməliyik, çünki ölkə çempionatı çoxdur. Ölkə çempionatı, nə nədir sizi deyə bilərik? Buyur. Ölkə çempionatı... Kamran Ağayan mı? Hələ bölkədə. Abbas Vraz deyilsin. Kamran Ağayan xəstəliyi deyəsən, bu biri legionerlərə də kesib artıq, gələn qapçılara da. Hə, yəni Kamrandır, ən bərbat demək olar ona, hə, doğrudan da. Məsəl üçün, Mahirdir, heç cür açılmadı. Azərkeşlərin xoşlamadığı Mahirdir, amma ki, Mahirin üstə çox getdilər də. O qədər, o ifrat dərəcəyədə gətirib çatdırmaq. Gətirdilər, amma ona qədər də ümidləri doğrultmurdu. Kamran həqiqətən getdikcə zəifləyir. Mən deyərdim, yaş öz sözünü deyirdim.
qədər olmasın. Hə, o yaxşı idi. Yəni nisbətdə yaxşı idi əvvəllər, amma yaşlaşdıqca qapıçı üçün də elə bir böyük yaş deyil. Böyük yaş deyil, amma ki oynamalıdır. Nəsə bir arxayınçılıq var. Amma yoxdur, yəni sadəcə bir mədə çatılır. Bax o komanda görsən ki, uduzur. Və gedirsən o biri futbolçunu vurursan təpiklə yıxırsan yerə, çıxardı sənə ikinci sarını da verir, səni də meydandan çıxardacaq. Bax, hələ bir Kamranda bir növ o cəhət var. Yersiz məqamda başlayır nəsə qeyri-adi hərəkət. Yenə bax biz burdan səsləndiririk, oturub qulaq asırlar da. Uzun qulaqlarım qızardı. Yəni bizim ana ən pisi deyirsən ki, məsəl Kamrandır. Hər oyunda ən pis olub və fərqli adamlar olub bizdə. Hər oyunda ən pis və fərqli adamlar. Bir bu Kamran rahatla qalacaq ki, "Əşə bu oyunda mən pis oynadım, məndən əvvəlki oyunda qara nəyinəmişdi." Qara deyəcək ki, mən Farerlə oyunda 2 dənə boş qapıdan top çıxartdım. Məsəl üçün Rahil nəyinəmişdi. Yəni o qədər hər oyunda pislərimiz olub ki. Həm də bilirsən söhbət nədən gedir. Məsələn bax götürək bizim milli və klub komandalar. Millinin əsasını Qarabağın oyunçuları təşkil edir. İki cəbhədə bunlar mübarizə aparırlar və o futbolçu da köklənə bilmir bu oyunlara. İstər istəməz Maksimdir, Qaradır, bunlar zəif təsir bağışlayacaqlar. Onu hətta Qurban Qurbanov özə deyir ki, bu qısa yəni vaxtlarla istirahətsiz biz mübarizə aparırıq, bu artıq futbolçularda özünü göstərir. Problem o deyil, mən həmişə onu deyirəm ki, problem əgər sənin belə deyək, əlindəki imkanlar məhduddursa, sən fikirləşməlisən ki, bu artıq gedib, bu qatar getdi, bu milli qatarı gedib. Biz bu milli ilə uğur qazanmayacağıq. Bunu bir mənalı qəbul etməliyik. Mahir bir xof olmayacaq, Qara Şvanştayger olmayacaq və s. və ilax. Bu komandanın, yəni ən cavanı, məsələn Mirabdullah idi, Mirabdullah az oynadı, heç də potensialın açılacağı, çiçəkləyəcək vaxtları deyil. Yəni bu futbolçu artıq futbolçu olaraq yetişiblər. Və eləyə biləcəklər, eləyə bilər. Çünki onlar artıq elə bir yaş dövründədir ki, Namiq razılaşar. Onların bugün sürət artıran vaxtları deyil, texnika artıran vaxtları deyil. Epizodik Namiq deyən kimi kimsə çıxıb nəsə eləyə bilər. Amma bu komanda gələcəyə hesablanmış komanda deyil. Və ən pis odur ki, 21 yaşlardan ibarət komandamız da gələcəyin komandası deyil. Biz 19-a baxırıq, elitə adlayıb, ona ümidlərimiz bağlanıb ona. Bütün baş məşqçiləri dəyişdi, bir dənə Vüqar Məmməddən başqa. Mən onu dəyişməyin tərəfdarı deyiləm, ha, ümumiyyətlə danışıram. Amma biz bugün 19 yaşlarımız əgər fikirləşirsə, elit raunda çıxıb, onlar nəsə eləyəcək, yalnız Arifəsi Dovla da elit raunda çıxmışdıq biz. Ermənilər olmuşduq hətta. Həmin komanda nə oldu? Həmin komandan böyükləri bugün artıq futbolu qutarıb. Yığma komanda oynadıqları o heyətdə Nizami var idi. Yox, sonradan uzaqlaşdı. O heyətdə səfərlərimizə Araz var idi. Yəni o heyətdə bir çox futbolçular var idi. O 19-umuz bu 19-umuzdan da güclü idi. Nə oldu? Heç bir şey. Yəni bizim 21 yaşlarımız sabah vəd eləmir. Klubu demirəm. 19 yaşlarımızda həmişə. Onda mən belə başa düşürəm ki, bizə futbolumuzun dərdini ağlamaq üçün dəsmallar yetməz. Dərin qazmaq lazımdır. Qapaqda da klubu. Mənim sözüm gəlirsiniz. Dərin qazmaq. Epizodik oyunlar bizdə. Çünki 21, yəni biz özümüzü ağlatmayaq. Mən də istəyirəm ki, ölmədən bu uğuru görüm. Yəni bax nəvələrimiz görər mi, nəvələrimiz? Bax mən deyim ki, indi gələcəkdə futboldan ağız olsun və ürəyincə danışacaq. Bax bizim Çempionlar Liqasında Qarabağın heyətində Atletikanı 2 oyunda büdrədənlər. Məsələn o yenə epizodik danışacaqlar. Bəli. Biz belə elədik və Diego Simeone hələ-mələn bu məğlubiyyətə həzm edə bilmirdi. Həmişə deyirdi: Qarabağın məğlubiyyətinə görə də deyirik ki, mən bunu uda bilmədim. Amma 60-cı illərin sözü gəlir Namiq, lent yazılarına Namiq olaraq məndən baxmayıb onda hələ. O da, onu da yaşlatmaz, nəyə ki mənim. Lent yazılarında Banişevskinin Ester'in komandasının heyətində oynadığı vaxtlarda açırsan, baxırsan, komentator, şərhçi oyunu idarə etsə, yəni ingilis dilində Banişevski haqqında, Banişevskinin adını çəkəndə iki neftçi futbolçudur filan. Yəni bizim futbolçuların adı dünya çempionatında son dəfə Ester'in heyətində çəkildi. Son dəfə deyəndə elə ilk və son dəfə. Yəni biz belə şeylərin xəyallarla yaşayırdıq. Nə vaxtsa xəyal edirdik ki, Çempionlar Liqasının himni səslənsin Bakıda. Bakıda səsləndi xub, yaxşı, sonra. Yəni him səslənsin, bu hamısı bilirsiniz, bu belə deyək də, bu futbol, kökündə futbol deyənin arzular deyil.
kökündə futbol oynayan keçən bir material demişim biz Alman markalı maşınları saxladığımız küçəyə küçədə oynamağa göndərirken uşaqlarına əlinə Çin istehsalı olan top veririk. Ona görə bizə futbol olmayacaq. 80-85% mən çox ürək ağrısından qarşılayıram. Qısa olaraq buna toxunaq, bizim anonsumuz da olacaq. 80-85% mən çox ürək ağrısından qarşılayıram. Hətta bəzi futbol maçları olur ki, mən inanın səmimiyyətmə televizorun səsini alaraq bizim yerli şərhçiləri belirli futbol şərhindən imtina edirəm baxmağı, dinləməyi. İlin idman jurnalisti və futbol şərhçisi. İdman jurnalisti və futbol şərhçisi. İdman jurnalisti namı qalmaq. Tam razı yox. Niyə də yox? İdman jurnalisti. İlin idman jurnalisti, bəli. Yəni biz futbol jurnalisti... Futbol maçlarını şərh eləyən şəxs. Bax, anlar, sən mi deyim, mən bu günləri üzr istəyəm, mən dediyimə görə, amma başqasını izləməmişəm deyə, ola bilər olub, mən izləmirəm, bilmirəm. Çünki həqiqətən işlər, bax, buradan işdən çıxıb gəlirik, yəni işlərimiz həqiqətən çox olub, yəni zoruna çatdırıq da, belə deyək. Biatlon. Estafet, individualka, mass start, sprint növləri, snooker bu yaxında dünya çempionatı, İngiltərə açıq çempionatı bitdi. Ona bir, biz idman jurnalisti olaraq buna baxırıq. Mən baxıram şəxsən. Baxıram, yenə deyim, qış idman növlərindən tutmuş, yəni trampolindən tutulanmadan tutmuş, gimnastika edəcəm, şahmat edəcəm və s. və ilaxır. Eləcədə futbol təbii ki, deyirək, biz futbol yaxşı oynuyoruz. Ona görə hamısı maraqlı. İdman jurnalisti deyirsənsə, həqiqətən mən yəni seçim eləmək, yəni böyük seçim mümkün deyil. Doğru. Azdır. Məsələn, mən ailəsində işlədiyim vaxtda futbolu, biz meyillənəndə futbola, məsəl üçün, Namiq daha çox digər idman növlərinə meyillənirdi. Ona görə ki, futboldan yazan 5 nəfər var idi. Yəni, o baxımdan idman jurnalisti deyəndə bir bazı həqiqətən çətinlik çəkir. Düzdür, bizim Namiqlə jurnalistikaya baxış aspektimiz bir bazı fərqlidir. Çünki Namiq daha çox xəbərçi, reportör tərəfindən baxır işə və daha çox belə deyək, tarixindən gəlir onun bazası. Məndə isə, məsələn, mən o qədər deyil deyəm, mənim tarix jurnalistikada. Amma, məsələn, mən bir balaca tutam ki, yaradıcı istiqamətdən, yəni rəqəmlərdən biraz qaçaraq yanaşıram. İstənilən halda, əgər digər idman növlərindən də yaza bilər, yazan idman jurnalistikasından anlayışı olan və onu işə olandıran, məsələn, mən Namiq Abbasov fəaliyyətini çox üzünə demirəm, tam razıyam. Yanında. Hətta bir çox hallarda məndən soruşurlar ki, Mehman Rəsulov və Namiq Abbasov, niyə görə illa da bu iki şəxsi bir araya tez-tez gətirirsiniz? Deyirəm ki, digər idman növlərini inanın ki, o iki şəxs illa da ki, Namiq Abbasov qədər bilmirlər. Yəni, hətta inanın, bu yaxınlarda bir jurnalist olan mıydı? Çaşdım, bir səhv deyilədim, digər idman növlərindən bir fikir mühələsi apardım. Mən ancaq futbola baxıram. Mən də təbii ki, çox normal qəbul eləməliyəm. Niyə deyim, başqa variant yoxdur. Təqdən qayıtlı futbola. Amma Namiq Abbasov və burada Mehman Rəsulov olanda biz burada bir çox idman növlərini müzakirə edə bilirik. Təbii, belə də olmalıdır. Yəni, ixtisaslaşma təbii ki, bugün dünyada da gedir ixtisaslaşma, sırf futbol jurnalistiyə, sırf digər. Amma bizim bugün nəzərə alaq ki, kütləvi informasiya vasitələrimizdə axı bu nə hələ ixtisaslaşma getməyir. Yəni, bugün kütləvi informasiya vasitəsi hansını görmüşsünüz ki, elan versin, futbol jurnalisti axtarır. Yoxdur belə şey. İdman jurnalisti axtarıram deyir, gəlirsən, deyirsən ki, idman jurnalisti, sən futbol bilirsən. Bax, internetə açıqdan biz bir açıq ki, baxa bir idmandan, hamısı futboldan yazır. Doğru. Saytlarımıza baxaq. Adicə bir şey söyləyim, kanalı açırsan, deyir ki, salam, stüdyoda falan kəs isə idman xəbərlərini təqdim edir. Efrə 5 sujet gedir, 14-ü futboldan. Bu nə idman xəbəri oldu? Bu nə idman xəbəri oldu? Yenidən, biz hər sahədə çempionları və s. və ilaxırları bilməliyik. Yəni, bu bizim işimizdir. Bu bizim işimizdir. Yəni, bunu bilmək bizim əslində yəni, peşəkarlığımız ondan ölçülməlidir. Yəni, o vasitəmizin mənə. Şərhçi, amma qulaq asıram. Mən, məsəl üçün, Nura qulaq asıram. Yox, ən yaxşı şərhçi kimi söyləyə bilərsən? Məsəl üçün, mən Rüstəm Əfsərlidir. Valla, mən də Rüstəm deyərdim, çünki Rüstəmin şərhçiliyinə... O biraz zövq məsələsidir. O biraz da zövq məsələsidir. Niyə? Çünki Rusiyada şərhçilik məktəbi kifayət edir güclüdür. Orada, məsəl üçün, səs verməyə qoyurlar. Kimin şərhində dinləmək istəyirsiniz futbolu. Hamısında seçən var yəni. Məsəl üçün, Utkin düzdür, bəyən edir, Çırdansı və s. və ilaxır. Hər əsrinin öz auditoriyası var. Hər əsri bəyənir. Məsələn, ola bilər. Məsələn, Rüstəmin şərhini çox bəyənir. Amma məsələn, Elnurun şəhərinə nəsə mənə bəlkə qulağıma yaxındır. Elnur biraz çox qışqırmır mı? Mən bilirəm. Yəqin bizim televizyonu səs alır. Mən bilirəm. Rüstəm deyim, Rüstəm danışır, belə məzəli danışır.
Rüstəmdə biz elə bir ki, o Rustalın şəhrini hansısa bir hissəsini tapırmış. Mən xoşuma gəlir Rüstəmin söhbəti. Amma Rüstəm elə şəhər edir ki, sanki ekran vasitəsilə mən ki, oyuna baxmıram mı? Məsələn, siz bilirsən, elə söhbət edir. Amma biz hə, səmimi söz deyim. Yəni, bu, mənim həmkarlarım, mən bilir ki, biraz birbaşı söz deyəm, yəni gəldi deyəm. Məsələn, Utkin şəhər edəndə, oyun şəhər edəndə, mən ona bir mənalı ancaq ona qulasım. Yəni, kim bizdə şəhər edilsin, ancaq ona. Çünki niyə? Məsələn, snookerdə məsələt görürüm, Sinitsinə qulaq asasınız. Adam əcdahadır. Yəni, səsi, danışıq tərzi, dünya görüşü, futboldan çıxır gedir baletə, baletdən çıxır gəlir ədəbiyyata. Yəni, insan elə bir ki, Kapitan Qrant uşaqları oxusun, dünyanı gəzirsin. Yəni, belə Utkin belə, yəni Utkin bir dəqiqənin içində, məsəl üçün, o topun dalınca düşüb, hansı sahədirsən gedə bilər. Bu da məni qidalandırır. Bu, biz elə bilin ki,